Görünür ki meseleni ele alıplar. Ben size İlk günden bu nece diyorlar bir roman yazıplar, bir senaryo yazıplar. Ona da uygun hareket bugün de ediyorlar. biz valideynlerin davranışlarından çok çok böyle şüphe doğuran meseleler ortaya koymuşuz. Bunu işte iki tane sütunasını size sadalayayım. Alayım. Fakt deyim size. YouTube kanallarında var idi o fakti olarak. Xoşqədəm xanımın beləşində. Anası deyir ki, mənim qızım xəstə idi. İcazə almışdı. O icazə məsələsi də ortaya çıxdı. Nəsə uşaq məktəbdən tez gəlmiş. Şərifin ifadəsində var ki, qızım 21 noyabr 2019-cu ildə 1 saat obisi bazılarından tez gəldi və. Deməli, icazə aldığı görsənir. Və anası da Efrə dedi ki, Efrə danışır artıq. Qızım xəstə idi, icazə aldırmağın demişdi, icazə al evə gəl. Deməli, qızım həqiqətən qız icazə alıb evə gəlib. Və bugün deyirlər, qız xəstə olmayıb tən dövründə. Məsələ çıxır ortaya. Nə üçün cəza almışdı onda? Xəstə idisə... Deyil, niye... yalancının yaddaşı olmaz. Bəli, indi niyə gizlədirsən? İndi niyə gizlədirsən? Bəli, xəstə deyildisə niyə cəza almışdı? Və özü də atasının ifadəsində də var. Yazıb ki, deyir ki, dedim obrisi bazıların gəlsin, gözdə obrisi bazıların gəlsin, sən get mənim kutqamı dəyiş. Bu nəyə işarədir? Biz o vaxtlar bunu başa düşə bilmirdik. Amma bugün atasının bir çox verdiyi ziddiyyətli ifadələr çox şey ortaya qoyur. Məsələn, bu bir fakt. Sonradan dağılınca, bunu dəfələrlə biz səsləndirməyə borçluyuq. Çünki cinayətin asılmasından bağlı əlimizdən gələn ortaya qoyuruq. Dağılınca nə olur? Arxasınız olur ki, o birisi bazıları məktəbdən gələndən sonra bu bazısını kutqasını verir, kutqanı get dəyiş, bir gün qabaq dəyişiblər kutqanı və get dəyiş kutqanı əmin gillə mənim kutqanı ver, əminin kutqasını, mənim, üzrəm, əminin məndə olan kutqasını əmin gillə qaytar, mənim əmin gillə olan kutqasını geri qaytar. Özdə burada bir əmsi gillə kutqasını alıb, o birisi əmsi gillə öz kutqasını qoyubdur. Qız gedir. Siz düşünün, məntiqə düşünün. Sizə xahiş edirəm izləyicilərimizə də, dövlət orqanlarına da izah edirəm. Bu məsələ çox ciddi məsələdir, bunu düşünün. Bundan sonra Şərif atası nədənsə narahat olur, böyük bacısını həmin itən qızın arxasına göndərir ki, özə ifadəsinə yazıb, narahatam. Get gör, qız bacın harada qaldı? Narahatam. Deməli, bu insanın beynində nədənsə narahatçılıq doğurur. Təbii ki, açıq. Bu özü deyir, ha, özü deyir, biz demirik bunun ifadəsində. Və böyük bacısı gedir həmin evə və gedib qayıdır, gəlir, deyir ki, bacım yoxdur, yolda məni sarı taksim indirib aparmaq istəyib, tanımadığım. Nə deməkdir, Məlahət xanım? Bunu vallahi, billahi, 14 yaşından yuxarı normal insan başa düşür ki, nə deməkdir? Nə deməkdir? Bu açıq-aşın cinayəti ortaya qoyur. Bu, və bundan sonra düşünün, bir ata kimi mən də hər düşün, nə ola bilər? Dərhal durarsan ki, nə danışırsan, səni də sarı taksi aparmaq istəyirdi, gedək görək haradadır. Təbii, gəlir, və bundan sonra ata sakit olur. Ata sakit olur və heç kimə heç kim məlumat vermir. Və ondan da bir saat sonra qəribəsi odur ki, həmin qızı göndərdiyi evə gedir, sabahki toy olacaq toya, digər axşama qohumlarla bərabər gedir və soruşmur ki, mənim qızım burada gəlmişdi, hanı mənim kutqam, hanı mənim qızım. Bu ilk dövrdə bu verilən proses bizi çox şübhəyə salmışdı. Şübhələməyə də haqqımız var. Və ən təəccüblüsü də odur ki, istintaq qrupu, istintaq polis, prokurorluğun əməkdaşları bununla bağlı, bu açıq-aşkar detalla bağlı bir dənə də olsun valideynlərinə sual verməyib. Sən niyə bu addım atmışsan? Xəstə isə niyə cəza almışsan? Xəstə deyilsə, nə üçün cəza almışsan? Onlar üçün o maraqlı deyil də. Fikirləşiblər ki, məsələn, bu işi öz bildiyimiz kimi o istiqamətə yönləndirəcək. Yox, mən düşünürəm ki, o qədər zəif baxıb. Yox, mən düşünürəm zəiflik deyil bu. Burada zəifliyi ortaya qoymur. Yəni, mən sizə bayaq dedim də, üzr istəyirəm, bu sözün həqiqi mənasında. Bax, bir qadınsız, öz məntiqi tutursunuz. İstintaqçı ola bilməz bu məntiqi tutmasın. Bu düşüncəni ortaya qoymasın. Sadəcə bu suallar verməkdən bir çox şeylər asılacaq olsa. Biz düşünürük ona görə verməyiblər bu sualları. Niyə faktı da deyim sizə? Nərminin Quliyevanın itən günün sabahsı günü, 22 noyabr. Onların evi yoxlanılıb. Əl yazma aktla yazılıb. Onu dəyişə bilmiblər, bəlkə də oxumayıblar. Aktda yazılıb ki, Nərmin Quliyevanın evindən, Nərmin Quliyevanın evlərinin həyətlərindən topa şəklində tük tapıldı və bıçaq tapıldı. Bıçağın üzərinə tük tapıldı. İnsan tükü. Yazılıb da bu. Göndərilə ekspertizə. Siz daha arxasına fikir verin. Ekspert nə deyir? Ekspert yer bıçaq tapan, çatanda ekspert qəbul edir bıçağı. Deyir ki, bıçaq təmiz şəkildə gəlib, üzərində heç bir şey yoxdur. Bunu bəyə müstəndik görmür ki, burada bıçaq tüklü çıxıb, üst ekspertizə tüksü təqdim olunub. Bunu kim götürdü bu tükü? Axı bu bir qabda qablaşdırıb göndərilir, düzdür? Bəli. Deməli qabın içində olmalıdır. Deməli kimsə o tükü götürüb. Bunun kim marağı var? O içəridə olan adamlarda, yəni ora gələn adamlar. Bu nəyi göstərir? Ayza, tükü göt deyiblər ki, insan tüküdür. Amma kimliyini kimliyi deyənə birbaşa Nərmin Quliyeva müqayisədə. Bunun Nərmin Quliyeva tükü olub olmadığını müəyyən etmək mümkün olmaz. Sizə bir topa tükü. Mümkün deyil, mümkündür. Zaten daraqla belə insan DNK-sını çıxarırlar ki, onsa tozla. Yəni burada üzr istəyirəm tübürcəklə belə bilirlər ki, DNK-sını çıxarırlar. Burada bir topa tük çıxıb.
Yəni konkret ekspresiya qoymalı idi ki, bu tük Nərmin Quliyevə məxsus ya məxsus deyil, konkret fakt qoymalı idi. Amma burada deyil, müəyyən edə bilmədik. Bu da bizə şübhə edə bilmədik. Necə ola bilər ki, baxın, burada deməli, bugün bəzi insanlar deyir ki, bilirsiniz, vaxtilə Nərmin Quliyevanın nənəsi Minayə İsmailovada öz yaxın qohumlarını buna günə günahlandırırlar. Bugün bir çox 3-4 dənə trollar var ki, cinayət işincisində iştirakçını göstərən faktlar yazdılar orada. Və çalışırlar ki, dolayı yollarla ilkini qaralasınlar. Amma alınmır. Onların bugünə kimi açdığı məsələlər bizim xeyrimiz olub. Çünki onların şuur altı, arxada fikirləşdiyi planları ortaya qoyublar onlar. Və biz buranı bilirik nə var, nə yox. Və bugün deyirlər ki, niyə öz qohumlarından bir tutmadılar, ilkini tutdular? Əslində niyə tutdular o plan qruplar? İkincisi deyim, əgər öz qohumlarından kimsə tutmaq istəsələr idi, zaten bu suallar verərdilər. Bəli. Verərdilər bu sualları və açıqlama qoyardılar. Hələ birinci o demək deyil ki, sualları versə də onu istəyəcəklər. Bağlamaq üçün də verərdilər, amma bu onu birbaşa göstərib ki, bunlar düşünüb bu cinayət işi təhlil olunmayacaq, istədiyimiz kimi bağlayacağıq, amma bu cinayət işində görürsən ki, bu suallar qoyulmayıb ortaya. Və təsəvvür edin, bununla bağlı daha ciddi fakt var. Bugün Şərif Quliyev dünənki çıxışında deyir ki, mənim yoldaşım belə bir sözlər deməyib. Yoldaşım məhkəmədə Allaha and olsun ki, dedi ki, biz səhər-səhər Nərmin itaplan günü, meydi taplan günü. Bu üçün şüsələr məhkəmədə kameralar çəkir, deyil mi? Kamera çəkilir, səs yazısı var. Bəli, stenoqram götürülür. İnan Allah, istəsələr çox şey edərlər. Çox şey edərlər. Dediyimiz kimi, cinayətin ipi bir yerdən Məlahətim xanım, bu yəni demək istədiyim odur ki, bugün bu cinayəti açmaq istəməsələr belə. Ölkədə gedən proseslər üz görür, tez-tez sürəti dəyişir. Vallahi billahi, ola bilsin bizi təhdid edirlər. Bizim də başımıza oynasa bilərlər. Buna mən şübhə doğurmuram. Kim təhdid edir? Bilirsiniz, elə Şərifinlə dünən təhdidlər var. Bundan qabaq dəfələrlə bizi təhdid ediblər ki, sakit oturun. Dəfələrlə bizi təhdid olun. Qardaşımın varsa türmədə qardaşıma təhdid ediblər ki, qoy bu cinayət qutarsın. Biz sizin üstünüzə cinayətə ataq. Belə bir var cinayət ola. Əlbəttə ki. Bu həm də şərəf ləyaqət məsələsidir. Necə demək olar ki, sən bu şərəfsizliyi üzərinə götür və sakit otur. Bu nə demək? Yəni bilirsiniz, bundan da daha çox bəlalar siz gözləyə bilər. Biz bundan da çox edə bilərik. Bunu deyəcəksiniz ki, bir buna siz inandırım, siz edə bilərsiniz. Nə desəz bunların əllərində. Çox maraqlıdır ki, məsələn, əgər bunlarda bu qədər həyəcan varsa, qorxu varsa, təhdid edən adamlar kimlərdir? Artıq qorxunu qəbul edən. Mən tamamilə razıyam. Və bunlar əgər təhdidi çoxaldıblarsa, yəqin ki, artıq qorxurlar. Və başa düşürlər ki, cinayət asılmaq üzrədir. Bunu başa düşürəm. Və zaten məhkəmənin uzun müddət getməsi də onu göstərir ki, yuxarı dairələrdə bir çox insanlar cinayətin asılmasını istəyir. Bu onu göstərir. Bir çox insan, bəzi insanlar istəmir. Burada iki qrup insanlar var. Cinayətin asılmasını istəyən və istəməyən insanlar. Bu işi aparan insanlara ümumiyyətlə etibar edirsinizmi? Bu istintaq işini aparan, yo, istindak, məhkəmə prosesi yo, gedir, istintaq dövründə məhkəmə gedə bilər, 2 ildir bu iş aparılır. Yəni sizin etibarınız var mı? Mən sizə deyim, konkret yox. Səbəbini deyim sizə, izahını deyim. İstintaq dövründə istintaqın ortaya qoyduğumuz saxtılar yetər. Özə bir də öyle, Allah şahit indi mən sizə lifli materiallarla bağlı bir çox məsələlər çıxıb. Məlahət xanım, adamın tükləri biz olur. Allah and olsun, o saxtalığı görəndədir. Yəni deyir, düşünür ki, Azərbaycan Respublikasının vətəndaşlarının taleyi. Baxın, görün, bəzi orqanların, məsələn, prokurorluğun bəzi əməkdaşları var ki, bunlar istədiklərini edirlər, istədiklərini, sənəd üzərinə saxtalıq istədiklərini edirlər. Olmayan prosesi sənəd üzərində yazırlar. Biz onu gördük və əminəm ki, dövlət bir cümlə müdaxilə edəcək. Bu faktları biz açaca gedirik ki, dövlət görsün ki, bu vətəndaşların halına qanlı sorurlar bəzi insanlar. Qanlı sorurlar. Və bu da faktdır. Bununla bağlı bəzi faktları da ortaya qoyacaq. İndən sonra qoyduğumuz yetərincə faktdır. Artıq bilirsiniz, daşıb artıq. O, belə deyim, bardaq daşıbdır. Bunu açmaq üçün yetərincə faktlar var, amma bir çox faktlar üzə çıxacaq. Məsələn, ekspert rəyi. Biz düşünmürdük ki, bugün gələn ekspert bu qədər bizim yəni, cinayətin saxta olduğunu bu qədər ortaya qoyacaq. İnanmırdıq aslında dünənki çırağınki məhkəmədə. O da ortaya qoydu ki, bax, yenə təkrarıram onu, məcbur anda yeni qoşulanlar qulaq alsın. Ekspert deyir ki, 5 dəqiqə 49 saniyə meyit bu hala düşə bilər. Vəkillərin sualına görə müstəntiqlərin tanıdığı maddi sübutla bu hala düşə bilməz, yalan deyir, mümkün deyil. Ekspert deyir ki, 2 sutka qabaq öldürüb meyit, amma o çürüməsi üçün otaq şəraiti lazımdır. Amma müstəntiqlər deyir ki, buz kimi havada saxlanılıb, ona görə pnevmoniya əlamətləri gəlib. Ekspertə deyir ki, buz kimi havada olsaydı, bu 2-3 günün meyit deyil. 2-3 gündə meyit təz olardı. Bu da bir faktı qoyur ortaya. Demək ki, ekspert deyir ki, boyundakı xalla bərabər bağlı deyir ki, mən görməmişəm. Mən belə görsəm yazardım. Bunun bir çox digər tərəfdən, bax bunların hamısının digər istintaqın mən saxtalığını deyirəm sizə. Digər tərəfdən nə ediblər? Məhkəmə ilə bağlı fikrimi tamamlayacağam və ya sual verdiniz. Bundan sonra nə edir ekspert, prokurorun əməkdaşları? Bu cinayət işini, belə deyim də, ilkin üzərində bir az da sıxmaq üçün düşünürlər əllərində, götürürlər qoyunu, bir ölmüş qoyunu yandırırlar. Çox dəhşətdir, həqiqətən də çox aparıq yandırırlar bir yerdə və
Proses necə olurdu? Qoyunu götürürlər, o video bizdə var. Qoyun tökül, cinayət içində var. Qoyun üzərinə 5 litrlik kanistirdə yanacaq dökürlər. Qoyunu pükürlər, paltara bağlayırlar, o pükürmək səs görsənmir. Qoyunu aparırlar. Mənim xanım, meydin tapıldığı yer düz yerdir, yəni torpaqlıq da sarı torpaqlıq. Qoyunu aparırlar, axı meydin arxası yanı baxı. Maşın təkəri keçib, 2 dənə maşın keçib. Kamaz keçib təkər. Və palçıqda keçib, sonra keçib ora quruyubdur. Deməli təkərin hündürlüyü palçığın üstündə. Bu böyle boşluq yaranır. Qıraqlarına palçıqlar qoymur da orta boşluqdur. Qoyunu aparıb həmin yerin hündür yerə qoyurlar ki, altına hava keçsin. Və qoyun üzərinə başlayırlar yanacaq töküb yandırmağa. Və 1 litr yanacaq göz yağı tökürlər. Və yo tökürlər, yandırırlar. Yandırırlar müddət 4 dəqiqə neçə saniyə, 4 dəqiqə neçə qədər müddət keçir və ondan sonra söndürürlər qoyunu. Söndürürlər. O da necə olur? Elə bu Seyfullah müəllim orada iştirak edib deyir ki, üzərinə kurtka əlaməti işarə eləyir ki, kurtka yanmağı görsənməyə başlayır, qutaracaq indi yanıb. Ondan sonra kurtka var axı, meydin üzərinə kurtka görsənə baxa. Axı yanıb qutarsa biz dediyimiz üstə düşəcək və dərhal söndürürlər. Söndürəndə inan Allah Məlahət xanım qoyunu çevirirlər. Çevirən kimi qoyunun arxası torpağa dəyən səs hələ altı boşda. Boya boy yanmamış və paltar və tük qarışıq yanmamış qalıb. Və orada Seyfullah müəllim belə bir sual verir. Nadir müəllim, qoyunun arxası yanmayıb, amma rus dili dözdə. Meydin arxası qəşəh yanmışdı. İfadə düşüb, söz düşüb ora. Bu deməkdir ki, nəticə alınmadı. Sonra Nadir müəllim nə deyir? Müstəntiq. Neçə o, təzdən bir də töküb, bir də benzin töküb, bir də yandırarıq. Onda ilkin orada camaatın gözünün qabağında çevirib kebab kimi bu tərəfə töküb yandırıb, o tərəfə töküb yandırıb. Onda istin müstəntiqin özü gəldiyi qənaət artıq bəli. Əslində, onda 5 dəqiqə 49 saniyə müddətində deyəcəm haradan formalaşıb. Cinayəti bağlamaq üçün 5 dəqiqə 49 saniyə müddətində niyə qoyublar, onu da deyəcəyik. Biz artıq bununla bağlı 3 ildir. Elə geniş müzakirələr aparmışıq ixtisası mütəxəssislərlə. Deməli, qoyunu təzdən bir də tökürlər, bir də yanacaq tökürlər. İndi bu da bir məsələ çıxır ortaya. Əgər sən 1 litr dizelinə hardansa fantaziyana uyğun 1 litr dizel qoymuşdunsa ortaya və 1 litr tökdünsə, qoyun bu hala düşmədisə, təzdən o yanacağı harına lap tökürsən bir də? Bir də tökürlər deməli. Tökürlər və Məlahət xanım, inan Allah, ən təəccüblüsü odur ki, qoyunu qaldırırlar altına, ağacdan. Altına bir dənə belə daş qoyurlar ki, qoy altına hava keçsin, yansın. Nə danışırsınız? And olsun Allah, videoda var onun. Və yenə də nəticə alınmır. Və sonra nə yazdılar? İndi bugün istintaqın deyirəm, saxtalığın deyirəm. Və nə marağınız var? Siz cinayəti açmaq istəyirsiniz. Bu cinayətə iştirakçı deyilsinizsə, üzr istəyirəm, bu cinayətə iştirakçı deyilsinizsə, və yaxud da sizə sifariş gəlməyibsə, sifariş gəlməyibsə, niyə cinayətin şəffaf... Bunlar kriminalistlərdə, düzdür mü bu iş aparanlar? Ağır cinayətlərin müstəniklərdə. Müstəntiqlər, həm də kriminalistlər, bəli. Kriminalistlər olmalıdır ki, orada, əgər bunu sən elə sağına çevirib atacaqsanız... Onlar ekspresən niyə aparırsan? Bəli də. Sonrasına baxın, indi siz ən dəhşətli yerinə baxın. İttiham haqqında nə yazırlar, bilirsiniz? İttiham haqqda artıq sizin təcrübənizdə, bilirsiniz ki, İttiham haqqda sonunda, bizim ilkin üzərində qoyulan cinayət işi 20 cilddir. Hərəsi 300 səhifədən ibarətdir. Bir çox, bu, o qədər detallar var ki, mənasız. Və sonunda ittiham haqqında, 100 səhifəli ittiham haqqında yazırlar ki, güya qoyunu aparıb, meydin tapıldığı yerdə yandırıblar, amma hansı ki, başqa kənddə yandırıblar. Və qoyunun yandırılma müddəti üzrünə 1 litr dizel tökdük. Və yandırdıqdan sonra, yanğın müəyyən hündürlüyə çatdıqdan sonra söndürdük. Və bu müddət 5 dəqiqə 49 saniyə müddəti gəldi. Yəni, o müddəti uyğunlaşdırırlar. Və nəticə, Nərmin Quliyevanın tapıldığı meyitlə üstə düşdü. İndi bir məsələ çıxır ortaya. Bəli, görün təsəvvür nə deməkdir. İttiham haqqını belə yazdılar. O qədər həyatsızlıq olmaz. İnanın Allah, bu, siz təsəvvür, burada maraq görsənirmi ki, istintaq qrupun üzvləri bu cinayət ilkin üstə qalsın deyə, eksperimentin gözlə görəcək qədər cinayət işində tikiləcək, tikilmiş video görüntülərini belə saxtalaşdıraraq ittiham haqqına yazırlar. Ki, güya ki, meydi hadisə yerində meydin tapıldığı yerdə yandırırlar. Göz görməsi sifarişdir. Bəli. Və ayrıca qoyun iki dəfə yandırılıb. Burada ittiham haqqını yazırıq ki, biz yeri töktük, söndürdük və bu müddət 5 dəqiqə 40. Yəni bir momentdə yandırılan göstərirlər. Biz də zatən deyirik ki, ittiham haqqı, bax görürsünüz, bu ittiham haqqını yazan insanlar, bu saxtalığı göz görən, cinayət içində olan saxtalığı edən insanlar, açıq aydın saxtalığı etmədi, yəni kim şübhə doğurmuş edəcək. Ayrıca etdiklərini ortaya qoyuruq. Və biz deyirik ki, meyit orada yandırılmayıb, meyit başqa yerə yandırılıb göstərən hallar var. Və bu da insan, biz xarici mütəxəssislərin bir çoxunu məsləhətləşmişik.